Salam balaca dostlarım. Bugün sizinle B harfini öğreneceğiz. B. Büyük B, küçük B. Banan. Banan sözünün birinci harfi B'dir. Balina. Balina sözü de B ile başlayır. Bəbir. Bəbir sözünün ilk harfi B'dir. Bal. Bal sözünün birinci harfi B'dir. Badam. Badam sözü de B ile başlayır. Balıq. Balıq sözünün birinci harfi B'dır. Bayraq. Bayraq sözünün birinci harfi B'dir. Boya. Boya sözünün de birinci harfi B'dir. Biber. Biber sözü de B ile başlayan sözlerdendir. Balqabaq. Balqabaq sözü de B ile başlayır dostlar. Başmaq. Başmaq sözü de B ile başlayır. Budaq. Budaq sözünün birinci harfi B'dir. Bir. Bir sözünün de birinci harfi B'dir. Bulut. Bulut sözü de B ile başlayan sözlerdendir. B. Büyük B, küçük B. Kanalımızı izlemeyi unutmayın. Hələlik.